Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 27 oktyabr 2023-cü ilin astroloji tövsiyələrini, proqnozlarını çatdıracam. Bugünkü mə günüdür. Qoy cüməmiz xeyirli olsun, düşərlı olsun, uğurlu olsun. Qoy qüdsdə namaz qırmağa gələnlərə İsrail əskərləri mane olmasınlar. Ora gələnlər də terrorçu kimi yox, sırf ibadət ehli kimi gəlsinlər, namaz qılmaq üçün gəlsinlər inşallah və Bir neçə gün öncədən proqnozları çəkdiyimə görə e, deyim ki, ümid edirəm ki, bu cümə günündə sülh olsun, barışıq olsun, müharibə dayansın, inşallah. Az inanıram amma Allahın qüdrətindədir. Hər şey bir anda da həll ola bilər. E, kifayət qədər uğurlu bir cümə günüdür, uğurlu bir təqvimdir bu gün. Ümumi, belə deyim, kosmosdan yerə daha çox müsbət enerji gəlir. Təbii ki, ayrı-ayrı bürclərində ə özəl xüsusiyyətləri var, özəl proqnozları var. Onu da deyəcəm, bəzən ümumi deyiləndən hətta əksinə olan hallar da olur. Hər halda ayrı-ayrı -ayr bürcləri dinləmək daha yaxşı olar. Bir də bir daha xahiş edirəm ki, hər dəfə bizim videonun ən sonlarında, son 20 saniyəsində maraqlı iki video qoyuruq. Baxın, cəzb eləcək sizi, cəlb eləsə həmin videolar, başlıqları, görüntüləri üstündən vurub dərhal baxa bilərsiniz və keçək proqnozlara görə ayrı-ayrı zodiak işarələri üçün bugünkü müsbət auralı gündə nələr deyilir. Qoç bürcü <coughs> nahara qədər hansısa qeyri-adi bir hadisə olacağını düşünmür, yəni nə uğurlu, nə uğursuz, yəni qeyri-adi bir şey yoxdur. Göstərilən müddətdə yalnız adi işlərin həlli ilə məşğulun. İşə gedirsəsinizsə, işinizdə üzərinizə düşən öhdəliklərin ə ə diləsinə məşğul olun. Kiməsə yalan vəd verməyin, əsassız danışmayın ki, zərərinizə olmasın. Amma təxminən ikinin yarısından o tərəfə zaman gün ərzində xeyrinizə işləyəcək. Ən böyük planları həyata keçirmək üçün təbii ki, şəraitə uyğun olaraq addım ata bilərsiniz. Bu ov burcu. Məhəbbət müstəvisində mövcud olan məummə və anlaşılmazlıqları yoluna qoymaq üçün çox şanslı vaxtdır əsas münasibətlərdir dəyərli dostlar. Hətta münasibət yaxşı olanda maliyyənin, maddi durumun aşağı olması o qədər gözə görünmür. Amma maddi cəhtdən hər şey yaxşı olanda münasibətlər pozulanda insanın ruhuna dəyən bir halda o da çox ağır şeydir. Yəni ona görə bu gündən artıq yoluna qoymaq üçün o şanslı vaxtdır. Ondan da istifadə eləyin, vaxtı belədir ki, fövftə verməyin işlə bağlı isə yenə də qaydasında gedir hər şey amma riskli sövdələşmələrdən, əgər anlayışınız olmayan, məlumatınız olmayan bir sövdələşmə olarsa, müqavilə olarsa, təklif olarsa, bacarınız qədər imtina eləyin, heç olmasa təxirə salın, bu gün olmaz. Akizlər bürcü. Yaxşı olar ki, əsas vaxtınızı maliyyə istiqamətinə xərcləyəsiniz. Bütün variantlar, variantları gözdən keçirin, varlanmaq üçün, maliyanızın artması üçün. Əylənciyə, uzaq səfərlərə heç alüdə olmayın, çünki dediyim kimi vacib işləriniz var. O işləri təxirə salmaq olar. Təbii ki, vacib deyilsə, məsələn, sə səfər. Belə bu tövsiyələri qulağına vurmasanız, günün sonunda sevinəcəksiniz. <coughs> Xərçəng bürcü Fəaliyyət sahəsində uğurlara yaxınlaşdığınızı bəyan edən Göy Qubbəsi aktivliyinizi birə 5 qat artırmağı məsləhət görür. Ailə, sevgi və digər münasibətlər də vəziyyət xeyrinizə olacaq. E, qaldığınız yerdə daha səmərəli e, gün keçirdiyinizi nəzərə alaraq səfərlət çıxmağı təxirə salsanız yaxşıdır. Şir bürcü. Ən müxtəlif sürprizlərə hazır olun oturan işlərə alüdə olmaqdansa fəallığınızı artırın. Yəni ora bura qaçıb belə deyim, hərəkətli işlə məşğul olun. E, gün ərzində, xüsusən də gün ortadan e, günün ikinci yarısı deyə e, bəxtimizdə qazanç da var. Narə ərəfəsində isə e, müxtəlif adamlar var ki, tutaq ki, e, cinayətkar ola bilər, e, hətta bir cəmiyyətdə neqativ tanınan bir insanlar ola bilər ki onlardan uzaq olmalısınız. Görüşlər varsa təhlükəli adamlardan uzaq olun. Ümumiyyətlə cinayət tərkibli, tərkibi, dinəzid addımlardan yayının. Qız bürcü. Naharə qədərki dövrdə mübahisəli situasiyalara cəlb olunma ehtimalınız böyükdür. Bu səbəbdən də hər xırdan məsələyə ciddi reaksiya verməməlisiniz. Belə deyək ki, yola verməlisiniz, keçsin. Saat 15-dən sonra, yəni günorta saat 13-dən sonra isə maraqlı görüşlər, yəni işlə bağlı iş görüşmələri və ya söhbət yolunuzu gözləyir. Tərəzi bürcü. Müəyyən qədər darıxdırıcı olsa da daxili sabitliyinizi qormaqla müəyyən rahatlıq tapa bilərsiniz. Ciddi qərarlar qəbul etməyinizə lüzum yoxdur. Axşam isə qonaq qetməyiniz yaxşı olar. Əqrəb bürcü. Kosmik fonun ümumi mənzərəsi passiv bir günü göstərməkdədir. O ocaqdan bütün enerjinizi təmkinləməyə, enerjinizi yığmağa, toparlanmağa, artırmağa sərf etməəlisiniz. Əsəbinizi nə tutaq ki, kimsə oynayırsa onlardan uzaq olun. Çalışın onlarla üzüzə gəlməyəsiniz. Bunu bacardığınız təqdirdə günün başqa hər hansı bir neqativi yoxdur. Ox atan bürcü. <laughs> Atacağınız addımlarda qətiyyətli olsanız mənfəqiyyətə daha tez yaxınlaşa bilərsiniz. Nəzər alın ki, indiki turumda sizə güclü olmaq lazımdır. Bəthə adamları həqiqət və reallıqla məğlub edin. <laughs> yəni onun üstünə getmək, qışqırmaq, bağırmaq, e, nə bilmək öz fikrini e, aqressiv şəkildə e, beyninə yeritməkdənsə arqumentlərlə, faktlarla, həqiqətlərlə, dana bilməyəcəyi reallıqla Onun qarşısına belə deyim, faq qoyun, qoy danışa bilməsin, belə deyək. Oğlaq bürcü. Mövcud sıxıntılarınız qlobal planlarınızın reallaşmasına mane olur. Yəni bəzən balaca bir şey o qədər şişirdib düşüncələrinizə hopdurursunuz ki, yuxunuzu qaçırırsınız ki, real əlinizdə görə biləcəyiniz işə də enerjinizi çatmır bu baxımdan. Yəni mövcud sıxıntı var, hamıda sıxıntı var, hər bir kəsdə sıxıntı var, amma bu O deməkdir ki, işdən əlimiz soyusun. Yaxşı şeylər haqqında düşünün. Çünki insan fikri gələcəyini, onun gələcəyini formalaşdırır. Pula görədə kimin ləzə düşməciliyi yaratmayın. Bəlkə real olaraq o pulu qaytara bilmir yaxud da ödeyə bilmir. Və bunu mütləq hər zaman nəzərdə tutun. Su tökən bürcü Fəaliyyətlə bağlı xeyli yeniliklərin şahid olacaqsınız. Ürəyinizcə olan təkliflər alacağınıza da şübhə etməyin. Axşama doğru isə müəyyən təxribatlarla baş başa qalma ehtimalı var. Təxribat olmaya da bilər. Sadəcə təxribatçı adamlar ətrafınıza yığışa bilər. Ona görə indi ifadədə yəqin ki, nəticən özünü çıxarır. Bəzən ifadəni tam o 9-luğa vura bilmirəm, tam ifadə edə bilmirəm. Bunu amma yəni ətrafınızda ə e, belə deyim ki, gözümüzün suyu içmədiyi adamlar, e, fırıldaqlıqla məşğul olan adamlar ola bilər təxribatla. Ona görə e, bu dediyimi yadınızda saxlayın. Axşam saatlarında artıq ünsiyyətdə olduğunuz insanlarla diqqətli davranın. Balıqlar bürcü. Kifayət qədər sərfəli gündür. Təzə və əlverişli sövdələşmələrdə iştirakınızdan tutmuş maliyyə məsələlərinə qədər ulduzlar yardımçınız olacaq. Öz də yaxınla Ona görə də boş oturmayın, aktivliyinizi birə beş qat artırın. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.